Salam Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalı proqramında Brüsseldə Avropa İttifaqının vasitəçiliyi ilə Azərbaycan və Ermənistan liderlərinin növbəti görüşü keçirilib. Well, it's certainly far better to have the two leaders say they're committed to reaching a peace agreement. Clearly, a peace agreement that both sides could live with would be better for both sides. Tanınmış politolog Paul Gobel Qarabağda sülh perspektivlərini şərh edir. İranla nüvə danışıqlarında irəliləyişə nə mane olur? Qərbin Moskvaya qarşı sanksiyaları və Türkiyə ilə Rusiya arasında iqtisadi əlaqələr. Sonuncu Sovet lideri Mikhail Qorbaçovun siyasi irsi. Mən hesab edirəm ki, bunun ən böyük səbəbi cəzasızlıq mühitidir. Bir də Azərbaycanda bu sahədə olan qanunların təkmil olmamasıdır. Digər bir tərəfdən isə məişət zorakılığı artıq daha çox görünür hala gəlib cəmiyyətdə. Feminist fəal Aygül Cəfərova Azərbaycanda məişət zəminində zorakılıqların səbəbləri və İstanbul Konvensiyasına qoşulmanın vacibliyinə danışır. Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin vasitəçiliyi ilə Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında 4-cü görüş keçirilib. Şarl Mişelin görüşün yekunları ilə bağlı açıqladığı bəyanatda Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin təşviqi istiqamətində substantiv işin fəallaşdırılması barədə razılıq əldə edildiyi bildirilir. Brüsseldə Avropa İttifaqı Azərbaycan və Ermənistan arasında üç tərəfli görüş iki ölkənin sərhədlərin demilitasiyası üzrə komissiyalarının Moskvada görüşündən bir gün sonra təsadüf edir. Daha ətraflı Strasburqdan müxbirimiz Emil Bağırov məlumat verir. Azərbaycan və Ermənistan liderləri Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin vasitəsilə ilə avqustun 31-i Brüsseldə yenidən bir araya gəlib. Şarl Mişel görüşün açıq və səmərəli keçdiyini, Cənubi Qafqazda son hadisələri Avropa İttifaqı ilə hər iki ölkə arasındakı münasibətləri müzakirə etdiklərini bildirib. Tərəflər iki ölkə arasında sülh sazişinin hazırlanmasına dair işlərin sürətləndirilməsi barədə razılığa gəlib. Xarici İşlər Nazirləri növbəti ay ərzində mətn layihələri üzərində işləmək üçün görüşəcək. Görüşdə həmçinin əraziləri minalardan təmizlənməsi, itkin düşənlərin taliyi kimi humanitar məsələlər müzakirə edilib. Tərəflər sərhədlərin delimitasiyasına dair görülən işləri nəzərdən keçirib və sərhəd komissiyalarının növbəti görüşünün noyabrda Brüsseldə keçirilməsi üzrə razılığa gəliblər. Avropa İttifaqı Şurasının prezidenti hər iki tərəfdə əhalinin uzunmüddətli davamlı sülhə hazırlamağın vacibliyini qeyd edib. Bu kontekstdə ictimai mesajlar çox vacibdir. Belə bir həssas situasiyada ictimaiyyət arasında deyilən hər bir söz digər tərəfdə də eşidilir və ölçülüb, biçilir, deyə Şarl Mişelin bəyanatında deyilir. Tərəflər noyabrın sonunda bu formatda yenidən görüşməyə razılaşıblar. Avropa İttifaqı Şurasının prezidentinin təşəbbüsü ilə Azərbaycan və Ermənistan liderləri daha əvvəl 2021-ci ilin dekabrında, bu ilin aprel və may aylarında görüşmüşdülər. Brüsseldə keçirilmiş üç tərəfli görüşlə bağlı bəyanata əsasən Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinə layihənin mətninin hazırlanması məqsədi ilə bir ay müddətində görüşmək tapşırılıb. Bir sıra müşahidəçilər iki ölkə arasında münasibətlərin normallaşdırılması istiqamətində yaxın zamanda mühüm irəliləyişin ola biləcəyini deyir. Mən Azərbaycan və Ermənistan liderlərinin Brüssel görüşü və sülh perspektivlərini ABŞ-ın keçmiş administrasiyasının keçmiş Sovet İttifaqı üzrə müşavir olmuş tanınmış politolog Paul Gobel'la müzakirə etmişəm. Avropa İttifaqının prezidenti Şarl Mişel, prezident Əliyev və baş nazir Paşinyan arasında 4-cü görüşə ev sahibliyi edib. O, müzakirələri açıq və produktiv adlandırıb. Şarl Mişelin açıqladığı bəyanata əsasən, onlar tərəflər arasında sülh sazişi istiqamətində işin sürətləndirilməsi ilə bağlı razılığa gəliblər və Xarici İşlər Nazirlərinə layihə mətnlərinin hazırlanması tapşırılıb. Mətbuat üçün açıqlanan bəyanatda sərhəd və humanitar məsələlərində müzakirə edildiyi qeyd edilir. Prezident Mişel həmçinin hər iki tərəfi öz əhalisini uzun müddətli sülhə hazırlamağa çağırıb. Bu inkişaflar nə dərəcədə əhəmiyyətlidir? Bu görüşdən sonra iki tərəf arasında münasibətlərin normallaşdırılması və regionda davamlı sülhün perspektivləri haqda nə düşünürsünüz? Well, it's certainly far better to have the two leaders say they're committed to reaching a peace agreement.
Əlbəttə ki, iki liderin sülh sazişinin əldə edilməsinə sadiq olduqlarını bəyan etməsi çox yaxşıdır. Aydındır ki, tərəflərin razılaşa biləcəyi yaxşı hazırlanmış sülh sazişi hər iki tərəf üçün yaxşı olardı. Təbii ki, problem iki tərəf arasında və bundan sonra necə hərəkət ediləcəyi ilə bağlı fundamental fərqlərin olmasından ibarətdir. Buna görə də danışıqların tempinin artırılması ilə bağlı öhdəliyin olması alqışlanır. Amma özü özlüyündə bunun bizim razılaşmadan bir neçə ay uzaq olduğumuzu demək tamamilə başqa bir şeydir. Hal-hazırda tərəflər arasında fərq çox böyüdür. Buna görə də şampan şüşəsini sındırmaqdan öncə hələ bir çox başqa şeyləri görməliyik. Keçən həftə Rusiyanın vasitəçiliyi ilə 2020-ci il noyabrın 10-da 2-ci Qarabağ müharibəsinin sona çatması ilə nəticələnən üçtərəfli razılaşmanın bir hissəsi olaraq strateji əhəmiyyətli Laçın şəhəri Azərbaycan qüvvələrinin nəzarətinə qaytarılıb. Razılaşmaya əsasən Rusiya vəziyyəti monitorinq etmək üçün regiona təxminən 2000 nəfərdən ibarət hərbçi yerləşdirib. Siz hazırda regionda vəziyyəti necə dəyərləndirirsiniz? Rusiyanın Qarabağda mövcudluğu hansı çətinliklər və risklər yaradır? İlk növbədə bir neçə qeydim var. Birincisi, noyabr bəyannaməsidir. Üç lider tərəfindən noyabr bəyanatı razılaşma deyil, daha çox bəyannamə idi. Bunu çətin razılaşma adlandırmaq olar. O problemləri həll etmədi. Burada hətta irəliyə doğru bir yol xəritəsi belə yoxdur. Burada müəyyən mənada geniş öhdəliklər götürülüb. İndi gördüyümüz kimi heç bir razılaşmanın olmadığı faktı ortaya çıxır. Laçına gəlincə, Laçın Azərbaycan nəzarətinə qaytarılması, bəli, bu Azərbaycanın bir hissəsidir, bu yaxşıdır. İki sual mövcuddur. Birincisi odur ki, Rusiya hərbi qüvvələri Laçında hansı rol oynayacaq? Orada onların sayının çox olduğu deyilir və indi onlar Rusiya və hamı tərəfindən Azərbaycan ərazisi kimi tanınan Azərbaycan ərazisindədir. Bu stabil vəziyyətdirmi? Yoxsa bunun Cənubi Qafqaz münaqişəsinin Ermənistan və Azərbaycan arasında konfliktdən Azərbaycan və Rusiya Federasiyası arasında konflikti çevrilməsi effekti ola bilər? Ən azı belə bir risk var. Bu problemlərin bir dəstidir. Problemlərin digər hissəsi bununla bağlıdır ki, son iki ildə Ermənistan və Stepanakertin artsaq, indi isə hamı tərəfindən Azərbaycan bir hissəsi kimi tanınan rayon arasında alternativ bir dəhlizin, koridorun olması təklif edilib. Bu dəhliz açılacaqmı? Azərbaycan-Ermənistan sərhədi və Stepanakert ətrafında ermənilərin olduğu ərazi arasında yoğun öz hissəsini tikib. Ermənistan hökuməti onun tikintisini hələ indi başlayıb. Əslində, bunların çoxu hələ elə erkən mərhələdədir ki, bu yolun bu ilin sonuna qədər tikilib-tikilməyəcəyi aydın deyil. Buna görə də, bəli, biz bu addımı alqışlaya bilərik. Amma problem ondadır ki, bu hər şeyi həll etmir. Bu sadəcə olaraq problemlərin yeni hissəsini yaradır. Mən çox inanıram ki, Rusiya sülh məramlıları adlandırılan sülh məramlılar Laçından çıxarılacaq. Mən onlardan Stepanakert ərazisində qalan həm qeyri-rəsmi, həm də formal erməni qüvvələrin tərksal edilməsinə istifadə ediləcəyini görmək istərdim. Əlbəttə ki, Ermənistan tərəfindən də yolun çəkilməsini də görmək istərdim. Məsələ bundadır ki, Ermənistanın o qədər təsir imkanları yoxdur. Yeganə malik olduğu imkan yox demək və bu məsələlərdə vaxtı uzatmaqdır. Və bu Zəngəzur dəhlizi məsələsində nəqliyyat marşrutlarının açılması və Ermənistan və Azərbaycan arasında dövlət sərhədinin yekun demilitasiya məsələsində yeganə təsir imkanının bu olduğunu hiss etdiyi müddətdə bunu davam etdirəcək. Buna görə də bu addımların bəzilərini alqışlaya bilərik, amma bunların həll yolu olduğunu düşünməməliyik. Qarşıda çox çətin danışıqlar var. Bundan da artıq düşünürəm ki, həm ermənilər, həm də azərbaycanlılar, ermənilər güzəşlərə, azərbaycanlılar da bəzi kompromislərə getməli olduqlarını qəbul etməlidirlər. Azərbaycan Qarabağın tamamilə azərbaycanlıların ibarət, Azərbaycanın dominant olmasını istəyərdi. Amma orada böyük erməni əhali var. Həqiqətən də, kimsə onların, bu qrupun oradan çıxarılması və Azərbaycan üçün davamlı problem olmasını istəyirmi? Ümid edirəm ki, yox. Amma bu problemdir. Ermənistan demilitasiya məsələsində, Laçına alternativ marşrutlar məsələsində təsir imkanları qaldığı müddətdə Stepanakert ətrafında erməni icmasının nəhayət statusu adlandırılan məsələnin açıq qalması və hətta tərəflərin həll etməli olduğu problem olması ehtimalı da qalmaqda davam edəcək. Mr. Goble, bu hadisələrə Rusiyanın Ukraynada apardığı müharibə kontekstindən baxsaq, müharibənin nəticələri regiona hansı təsir göstərə bilər? Ukrayna hərbi müdaxilə Rusiya üçün strateji məğlubiyyətlə nəticələnsə, Moskvanın post-sovet məkanının digər regionları, xüsusilə də Cənubi Qafqazda gündəmi necə dəyişə bilər? My guess is that whatever happens in Ukraine, the leadership in Moscow is going to declare that it has achieved victory.
Mən güman edirəm ki, Ukraynada baş verirsə versin, Moskvada rəhbərliyi bunu Krımın işğalı, Donbasın işğalı, digər ərazilərin işğalına imtina etməli olsa belə, bunun qələbə olacağını elan edəcək. Beləliklə, tamamilə şübhəsiz ki, bu məğlubiyyət olacaq. Bunun daha çox ehtimalı var. Amma bu o demək deyil ki, Moskva bunu belə görəcək. Bununla belə çoxlarının Rusiyanın geri çəkilməsini, Rusiyanın zəifliyi kimi görməsi tam yəqinliklə Kremli gücünü başqa bir yerdə göstərməyə sövq edəcək. Sual budur ki, harda? Qazaxıstanın şimalı qeyd edilib. Amma bununla bağlı real problemlər var. Bu, çox güman ki, Çinlə toqquşmaya səbəb ola bilər və Ruslar bunda maraqlı deyirlər. Moldovada həm Dnestr yanı, həm də Qaqaz muxtariyyatına istifadə etməli nəsə edildiyi deyilirdi. Problem budur ki, Rusiya Moldova ilə həmsərhəd deyil. Bəli, bunu etmək olar, amma Ukrayna ərazisindən quru ilə keçmək lazımdır. Bu da problemdir. Belarusu götürmək? Bu ehtimal edilə bilər. Amma mən şəxsən hesab edirəm ki, Belarus Moskva üçün bir çoxların düşündüyündən daha böyük problem ola bilər. Çünki fikrimcə, Belarusdan sosial transformasiyaya məruz qalmış yeni nəsli Rusiya Federasiyasının tabiçiliyində olmaq istəmir. Buna görə də bunun baş verə biləcəyi ilə bağlı ciddi şübhələrim var. Onda nə qalır? Cənubi Qafqaz. Moskva heç şübhəsiz ki, qazansa da uduzsa da qazana qarışdıracaq. Ona görə də ümid etmək istərdim ki, bütün tərəflər Rusiya qüvvələrinin regiondan çıxacağı vəziyyət keçəcək. Moskvanın sülh məramlı kontingent adlandığı təxminən 2000 hərbçi olsa da, onların sayı daha çoxdur. Moskva Ermənistanın xarici sərhədini qoruyur və çox sayda Rusiya qüvvələri hələ də həmin ərazinin açarını saxlayır. Fikrimcə, Cənubi Qafqazı irəliyə yol, Cənubi Qafqazlıların öz işlərini xarici qüvvələr olmadan öz öhdələrini götürməsi deməkdir. Dünyanın 6 qüdrətli dövləti və İranın nümayəndələrinin 2015-ci ildə əldə edilmiş nüvə sazişinin canlandırılması ilə bağlı danışıqlarda razılığa yaxın olduğu bildirilir. Nüvə sazişinə əsasən İranın nüvə proqramının məhdudlaşdırılması müqabilində ABŞ və Avropa tərəfindən Tehrana qarşı sanksiyaların yüngülləşdirilməsi nəzərdə tutulur. Birləşmiş Ştatlar 4 il əvvəl sazişdən çıxandan sonra ABŞ və Avropalı müzakirəçilər 2021-ci ildən İranla sazişin canlandırılması ilə bağlı danışıqlar aparır. Yekun layihənin mətni keçən ayın əvvəli təqdim edilsə də, bəzi həll olmamış əsas məqamlar qalmaqdadır. Belə görünür ki, 2015-ci il nüvə razılığının canlanması bir əsas məsələyə bağlıdır İranın keçmişdə izah olunmayan nüvə fəaliyyətinə. Birləşmiş Millətlər Təşkilatının nüvə müşahidəçisi Beynəlxalq Atom Enerjisi Agentliyi İranda 3 adını açıqlamadığı obyektində 2004-cü ildən öncəyə aid uran qalıqları aşkarladığını və bununla əlaqədar qoruma araşdırması başlatdığını bildirir. İran hər hansı yeni sövdələşməyə razılaşmadan öncə Beynəlxalq Atom Enerjisi Agentliyinin təftişlərinin sonlandırılmalı olduğunu deyir. Zənnimcə onların bunu istəməməsinə səbəb odur ki, bu onların artıq 20 ildən çoxdur heç vaxt nüvə silahları ilə bağlı tədqiqat aparmadıqlarına dair irəli sürdükləri iddianın yalan olduğunu üzə çıxara bilər. Beynəlxalq Atom Enerjisi Agentliyinin araşdırmaları nüvə razılığı üzərində aparılan siyasi danışıqlardan ayrı həyata keçirilir. What the Iranians are trying to do right now is cleverly force the technical track. İranlıların hazırda etmək istədiyi ağıllıca texniki yolun həmin siyasi yolun daimi əsrinə çevirməyə məcbur etmək və birgə fəaliyyət planının canlanması ehtimalını yaratdığı güc və siyasi iradədən istifadə edərək bunu örtbasdır etməkdir. The world's foremost state sponsor of terrorism where every today declared nuclear facility used to be an undeclared nuclear facility that you do have a full accounting of past programs. O zaman ABŞ prezidenti Donald Trump nüvə razılığından 2018-ci ildə geri çəkilib, çünki o, razılığını İranın ballistik raket proqramına və İranın regiondakı terrorçu qruplara dəstəyinə son qoymadığını söyləyirdi. Tehran isə bu iddiaları rədd edir. Fransa prezidenti Emmanuel Macron bu həftə deyib ki, hər hansı yeni razılıq bu narahatlıqları aradan qaldırmayacaq. Məncə bu razılıq bugün irəli sürülən şərtlərlə əldə olunsa yararlıdır və heç bir razılığın əldə olmamasından daha yaxşıdır. Biz həmçinin bu razılığın hər şeyi həll etmədiyinin fərqindəyik. Trump razılıqdan geri çəkiləndən sonra Tehran uranın zənginləşdirilməsini artırıb və deyilənə görə nüvə silahı üçün kifayət qədər material inkişaf etdirməyə əhəmiyyətli dərəcədə yaxındır. I think it's extremely important to revive. Məncə nüvə razılığını canlandırmaq olduqca mühümdür. Çünki razılıqda nüvə materialının daimi qorunması üçün müddəalar var. For the perpetual safeguarding of nuclear material. Ancaq birgə hər tərəfli fəaliyyət planı 2031-ci ildə başa çatır.
Talibli iddia edir ki, razılıqdakı mətni indiki formada bərpa etmək yanlışdır. Bir sözlə daha çox pulla daha az vaxt qazanmış olurlar. Washington bildirir ki, bilgi hər tərəfli fəaliyyət planı bərpa olunsa, sövdələşmənin uzadılması ilə bağlı danışıqlar aparmaq üçün vaxt olacaq. Türkiyə qərbin sanksiyalarına baxmayaraq Rusiya ilə ticarət əlaqələrini gücləndirir. Bəzi siyasi təhlilçilərin fikrincə, gələn il yenidən seçilməyə hazırlaşan Prezident Erdoğan Türkiyənin qarşılaşdığı iqtisadi problemləri yüngülləşdirmək üçün Rusiyanın dəstəyinə arxalana bilər. Onlar Putinin Erdoğana maliyyə dəstəyi verməyə hazır olduğunu bildirir. Daha ətraflı növbəti süjetimizdə. Bu yaxınlarda Rusiya Türkiyəyə 5 milyard dollar pul köçürməsi edib. Köçürmənin səbəbi Moskvanın Türkiyədə atom elektrik stansiyasının tikintisinə kömək etmək məqsədi daşıdığı bildirilir. Və yaxın bir neçə həftə ərzində əlavə 10 milyard dollarında köçürüləcəyi barədə xəbərlər dolaşır. Ölkəyə böyük maliyyə axını inflyasiyanın təxminən 80% səviyyəsinə çatması, lirənin dəyər itirməsi fonunda 2023-cü ildə yenidən seçilmək istəyən Erdoğan üçün xoş xəbərdir. Rusiya sanksiyaların öhdəsindən gəlməyə kömək etməklə, Türkiyə bunun müqabilində böyük ödənişlər əldə etməsi, lirəni dəstəkləməyə, inflyasiyanı azaltmağa və onun seçkilərdə qalib gəlməsinə kömək edəcək. Erdoğan Vladimir Putin'lə yaxın əlaqələrini qorumaq üçün Qərbin Rusiyaya qarşı tətbiq etdiyi sanksiyaları dəstəkləmədən imtina edib. Üstəlik hər iki lider avqust ayının əvvəlində Qaradəniz sahilində yerləşən Soçi kurortunda görüş keçirərək ticarət əlaqələrinin daha da inkişaf etdirilməsi üzrə danışıqlar aparıblar. Digər tərəfdən Türkiyə bu il Moskvanın Ukrayna hücumundan sonra Rusiyadan neft idxalını 2 dəfə artırıb. Rusiyalı oliqarxlar Türk hakimiyyətinin onların əmlaklarını ələ keçirməyəcəyindən əmin olduqları üçün Türkiyənin limanlarında öz super yaxtlarını saxlamaqda davam edirlər. Analitiklər deyir ki, Erdoğan Putin'in dəyərli müttəfiqinə çevrilib. Turkey has de facto became a black knight to Russia. In academic literature that means Türkiyə faktiki olaraq qara cəngavərə çevrilib. Akademik ədəbiyyatda bu sanksiyaları yumşaltmaq üçün sanksiya tətbiq edilən ölkəyə kömək etməyə hazır olan dövlət deməkdir. Və burada Rusiya Türkiyəni qərb şirkətlərinin ölkədən qaçması fonunda iqtisadi əlaqələrini inkişaf etdirmək baxımından faydalı işıq yolu kimi görür. Western companies fleeing the country. Türkiyə və BMT Ukrayna taxılının dünya bazarına ixracına dair razılaşma əldə edib və onun ixrac əməliyyatları İstanbulda yerləşir. Erdoğan bu sövdələşmənin yalnız Putinlə yaxın əlaqələri sayəsində mümkün olduğunu deyərək sövdələşmənin öhdəsindən gəldiyini iddia edir. Lakin analitiklər xəbərdarlıq edir ki, Qərbin texnologiya sanksiyalarından yan keçmək üçün Erdoğanın münasibətlərindən və Rusiyadan artan asılılığından istifadə edərək Putin Ankaranın müttəfiqləri ilə üz-üzə qoya bilər. Fikrimcə, oyunun açarı yüksək texnologiyadır. Əgər düzgün başa düşmüşəmsə, məncə həm mülki, həm də hərbi sahədə Rusiya həqiqətən onların təchizat xətlərinə zərbə vuran yüksək texnologiyadan məhrum olunub. Əgər türk şirkətlər qadağan olunmuş malların idxalı üçün istifadə olunursa, Rusiyaya təkrar ixrac etmək üçün qadağan olunmuş məhsulların önü açılacaq və bu oyunun pozulması ilə Türkiyəyə sanksiya tətbiq olunacaq. Təhlilçilər xəbərdarlıq edir ki, Türkiyə iqtisadiyyatı zəif durumdadır və sanksiyalar ölkə üçün dağıdıcı maliyyə böhranına səbəb olacaq. Onlar eyni zamanda deyir ki, Erdoğan Rusiya ilə işbirliyinə gələn il keçiriləcək seçkilər ərəfəsində ölkəsinin iqtisadiyyatını canlandırmaq ümidi ilə gedir. Sovet İttifaqının sonuncu lideri Mikhail Qorbaçov bu həftə 91 yaşında vəfat edib. Qərb liderləri Qorbaçovu siyasi karyerası Sovet blokunun süqutu və soyuq müharibənin sona çatmasına gətirib çıxaran dövlət başçısı kimi xatırlayır. Lakin bir çoxları Qorbaçovun müstəqillik hərəkatının baş qaldırdığı Baltik ölkələri Gürcüstan və Azərbaycana Sovet tankları göndərməsini qeyd edərək, bunun keçmiş Sovet liderinin siyasi irsində bir ləkə olaraq qaldığını deyir. Mikhail Qorbaçov 1960-70-ci illərdə Kommunist Partiyasının sıralarında yüksəlib və 1980-ci illərdə ölkənin ali idarə etmə orqanı olan siyasi büronun ən gənc üzvü olub. Qorbaçov hakimiyyətə 1985-ci ildə son 3 ildə ölən 3-cü partiya baş katibi 73 yaşlı Konstantin Çernenkonun vəfatından sonra gəldi. 54 yaşlı yeni lider İllər boyu durğunluqdan sonra təzə yeni üslub təklif etdi. Həmin vaxt Sovet qoşunları Əfqanistanda uzun sürən qanlı müharibə aparırdı. Qorbaçov dərhal qoşunların sayının azaldılmasını elan etdi.
Ölkə daxilində isə o, senzoranı yumuşatmağa və ölkənin mərkəzləşdirilmiş planlı iqtisadiyyatında islahatlara yönəlmiş glasnost və perestroika, açıqlıq və yenidən qurma siyasətini elan etdi. ...1986-cı ilin oktyabr ayında Birləşmiş Ştatlarla nüvə tərksilahına dair danışıqlar İslandiyanın Reykjavik şəhərində ABŞ Prezidenti Ronald Reagan ilə əlamətdar zirvə görüşünü gətirib çıxardı. İki lider arasında 11 saat sürən danışıqlarda onlar nüvə silahlarının ixtisarına dair razılığın əldə edilməsinə yaxınlaşdılar. Lakin danışıqlar dayandırılanda Qorbaçov Reagana tarixi fürsətin əldən verildiyini bildirdi. İrəlləyişə növbəti il Vaşinqtonda nail olundu. Orta və qısa mənzilli raketlərin ləğvinə dair müqavilə, bir raket sinfinin bütünlüklə ləğv edilməsini nəzərdə tutan silahlara nəzarətə dair ilk saziş idi. Bununla müqabiləyə əməl edildiyinin təmin olunması üçün yerlərdə qarşılıqlı yoxlamalar nəzərdə tutulurdu. Bu, eyni zamanda Moskva və Vaşinqton arasında münasibətlərdə tamamilə yeni tondan xəbər verirdi. Tarixçilər bunu soyuq müharibənin sonunun başlanğıcı adlandırırdı. Bu, qeyri-adi bir dönüş idi. Reagan Qorbaçovu Berlin divarını sökməyə çağırdı. 1989-cu ilin oktyabrında Qorbaçov Şərqi Berlinə gələndə coşku ilə qarşılanmışdı. Lakin Şərqi Almaniya lideri Erich Honecker onu görməkdən o qədər də məmnun deyildi. Bir həftə sonra Honecker istifa verdi və bir ay sonra Berlin divarı uçuruldu. İmam Əsbək! 40 illik Sovet hökmranlığı qitənin bir-birinə zid bloklara bölünməsi ilə müşahid olaraq sona çatırdı. Lakin Qorbaçovun xaricdə alqışlanmasına baxmayaraq, o daxildə təzyiqlərlə qarşılaşırdı. Onun iqtisadi islahatları nəticə vermədiyi üçün çörək növbələri yaranmışdı və dükanlar boş idi. Sibirdə isə mədən işçiləri əmək haqlarının artılması tələbi ilə tətilə çıxmışdı. Moskvada etiraz aksiyaları keçirilirdi. Bu, Sovet İttifaqının sonunun başlanğıcı idi. 1989-cu ilin aprelində Sovet qoşunları Gürcüstanda Moskvadan müstəqillik tələbi ilə keçirilən mitinqdə ən azı 20 nəfər öldürmüşdü. 1990-cı ilin yanvarında Sovet qoşunları tərəfindən Azərbaycanda, Bakıda 100-dən çox insan öldürülmüşdü. Baltikyanı ölkələrdə etirazçıların insan zənciri təşkil etdiyi Estoniya, Latviya və Litvada oxşar antisovet əhval ruhiyyəsi var idi. Hər üç ölkə 1990-cı ilin yazında müstəqilliyini elan etdi. Bir neçə ay sonra Sovet qoşunları Litvanın müstəqilliyini güc yolu ilə boğmağa çalışdı. 14 silahsız Litvalı etirazçı öldürüldü, daha çox insan yaralandı. Moskvada da ixtişaşlar davam edirdi. Burada Rusiya cəmiyyətində demokratiya tərəfdarı qüvvələrin yeni qəhrəmanı Rusiya Sovet Respublikasının başçısı Boris Yeltsin idi. Böhran 1991-ci ilin avqust ayında 8 sərt xətt tərəfdarı yüksək səviyyəli kommunist tərəfindən hərbi çevriliş edilərək fövqəladə vəziyyətin elan edildiyi vaxt kulminasiya nöqtəsinə çatdı. Boris Yeltsinin başçılığı ilə Rusiya parlamentinin yerləşdiyi Ağ Ev ətrafında müqavimət yarandı. Dövlət çevrilişinə cəhddən sonra Sovet Respublikaları bir-birinin ardınca müstəqilliklərini elan etməyə başladılar. Ayın sonunda isə Sovet İttifaqının mövcudluğu dayandırıldı və Qorbaçov vəzifəsiz qaldı. Eks-prezident kimi Qorbaçov qərbi getdikcə daha çox tənqid edirdi. Bu illər ərzində o, Rusiya prezidenti Vladimir Putin haqqında həm müsbət, həm də mənfi rəy bildirib. Bununla belə Qorbaçov Rusiyanın 2008-ci ildə Gürcüstanla müharibəsi və 2014-cü ildə Krımın Ukraynadan ilhaqı kimi xaricdə hərbi əməliyyatlarını dəstəkləyib. Həmin ilin sonunda Berlin divarının sökülməsinin 25-ci il dönümü ilə bağlı keçirilən tədbirlərdə o ABŞ-ı Rusiya ilə əlaqələrində triumfalizmdə ittiham edib. 1990-cı ildə Qorbaçov soyuq müharibənin sülh yolu ilə başa çatmasına görə Nobel sülh mükafatına layiq görülüb.
Bu, dünya tarixində yeni parlaq səhifənin başlanğıcı kimi görünürdü. Lakin ömrünün son illərində o, həmin dövrün ümidlərinin söndüyünü seyr edirdi. Qadın hüquqları müdafiəçiləri son zamanlar məişət zəminində zorakılıq hallarının artdığını qeyd edərək, Azərbaycanın İstanbul Konvensiyasına qoşulmasının vacibliyini vurğulayır. Feminist fəal Aygül Cəfərova Amerikanın səsinə müsahibəsində bildirib ki, İstanbul Konvensiyasında məişət zorakılığı və qadın və qızlara qarşı ayrı seçkiliyin qarşısında alınması üçün preventiv tədbirlər nəzərdə tutulub. O, cəmiyyətdə məişət zəminində qadın cinayətlərinin sayının artmasının səbəblərindən və bu halların qarşısının alınması istiqamətində atılacaq addımlardan danışıb. Aygül Cəfərova ilə Bakı müxbirimiz Pərvanə Bayramova söhbət edib. Mən hesab edirəm ki, bunun ən böyük səbəbi cəzasızlıq mühitidir. Bir də Azərbaycanda bu sahədə olan qanunların təkmil olmamasıdır. Digər bir tərəfdən isə məişət zorakılığı artıq daha çox görünür hala gəlib cəmiyyətdə. Məsələn, daha əvvəllər bu cür hallar baş verəndə bu daha normal qarşılanırdı, daha norma kimi görünürdü. Amma hal-hazırda istəyir media nümayəndələri olsun, istəyir vətəndaş cəmiyyəti nümayəndələri olsun, aktivistlər bu məsələyə diqqət çəkirlər. Qadınlar əvvəlkindən fərqli olaraq daha çox hüquq mühafizə orqanlarına bu ilə bağlı şikayət etməyə meyillidir. Ona görə də bu cür hallar daha çox qeydə alınır, daha çox bu haqda danışılır və belə bir təəssürat yaranır ki, sanki daha da çoxalıb. Onun fikrincə, qadın cinayətlərinin qarşısının alınması üçün qanunvericilikdə dəyişikliklər edilməlidir. Mən hesab edirəm ki, ən əsas məsələ burada dövmənin kriminallaşdırılmasıdır. Çünki məişət zorakılığı çox spesifik bir məsələdir. Məsələn, hal-hazırda Azərbaycanda döyülmə bu inzibati xəta hesab olunur. Kriminal bir hal deyil. Ona görə də belə deyək, qadın evdə zorakılığa məruz qalır, zorakı şəxs hansısa bir cəza ödəyir və yaxud da ki 10 gün, 15 gün bu da elə ən yaxşı halda hansı cəzasını çəkir, sonra yenidən həmin evə qayıdır və yenidən davam eləyir qadına qarşı zorakılıq törətməyə. Digər bir məsələ isə yenə də barışıq məsələsidir. Məsələn, dediyim kimi, bu xüsusi bir əməl olduğuna görə burada xüsusi bir yanaşma da tətbiq olunmalıdır. Çünki qadın gəlir, məsələn, daha çox hüquq mühafizə orqanları qeyd edirlər ki, biz bu işləri effektiv ona görə araşdıra bilmirik ki, şikayət daxil olur, daha sonra bir neçə gün sonra isə zərər çəkmiş gəlir və şikayətini geri götürür, deyir ki, o artıq şikayətçi deyil. Amma bunun səbəbləri var. Nəyə görə bu belə baş verir? Çünki həm zərər çəkən, həm də zorakı şəxs eyni evdə yaşayır. Biz nə dərəcədə əmin ola bilərik ki, qadın öz iradəsi ilə gəlib öz şikayətini geri götürür? Bir çox hallarda o buna sadəcə məcbur edilir və yaxud da ki, daha çox zorakılığa məruz qalır şikayət etdiyinə görə, ona görə də məcbur olur geri götürmək. Aygül Cəfərova hesab edir ki, Azərbaycanın İstanbul Konvensiyasına qoşulması çox vacibdir. İstanbul Konvensiyasında artıq bizim müzakirə elədiyimiz məsələlər onsuz da öz əksini tapıb. Orada lazımi bütün mexanizmlər işlənib, hazırlanıb bununla bağlı. Yəni, bura həm məişət zorakılığı bu qadınlara və qızlara qarşı ayrı seçkiliyin bir növüdür, bir təzahürüdür. İstanbul Konvensiyasında da, məsələn, preventiv addımlar nəzərdə tutulub ki, bu zorakılıq baş vermədən əvvəl, zorakılığının baş verməməsi üçün atıla biləcək addımlar, onlar hamısı işlənib, hazırlanıb. Bu, istəyir dərsliklərdə və yaxud yenə dediyim kimi televiziya verilişlərində maarifləndirmə işləri olsun, bu gender rollarının sorğulanması olsun, digər tərəfdən zorakılıq qurbanlarının qorunması olsun, istəyir sığınacaqlar, istəyir buna uyğun olaraq təkmil qanunverici baza və yaxud da elə zorakı şəxslərin özləri ilə iş. Məsələn, zorakı şəxs zorakılığı törədir və o hansısa bir cəza alsa belə, onunla hər hansısa bir psixoloji iş aparılmır. Amma İstanbul Konvensiyasında onlarla iş belə nəzərdə tutulur və yaxud da ki, uşaqlar, zorakılığa şahid olan uşaqlar onlarla iş nəzərdə tutulur. Bu, məişət zorakılığı ilə işləyəcək sosial işçilər, hüquqşünaslar, psixologlar, ümumiyyətlə mütəxəssislər hazırlanmış olur. Bu
Bununla da Amerika İcmalı programında bugünkü görüşümüz sona çatır və həmişə olduğu kimi xatırladıram ki, siz Amerikanın Səsinin programlarını bizim sosial media səhifələrimizdə və Amerikanın Səsinin Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı, sizinlə xudahafiz edirəm. Sağ olun, gəlin görüşərək.